7 oğul istərəm, axırıncı aşırım, qatır Məmməd, arxadan vurulan zərbə, Babək və atları yəhərliyin kimi ekran əsərlərində bənzərsiz obrazlar yaradan Şahmar Ələkbər. Mahir ifaçılıq tərzi ilə yaddaşlara həkk olunan sevimli aktyorun ömür yoluna əməkdaşımız Elgiz Nəbili qısaca nəzər salıb bir gezləyək. Qəzənfər dayı, qurban olam Qəzənfər dayı, ölmə, ölmə, nə olar, ölmə. Qaç, qaç. Ağlama, kişi ağlamaz. O təkcə rollarında deyil, həyatda da ölümünüzünə dik baxmışdı. 7 il əziyyət çəkdiyi xəstəliyə görə həyat yoldaşının göz yaşlarına dözməyib, özü də həyatla 49 yaşında vidalaşmışdı. Şahmar Ələkbərov bu mənada bir nümunə idi. Onun Azərbaycan kinematografiyasında yeri özünə məxsusdur. Əvəz olunmaz aktyorun doğumundan 78 il ötür. Mən Qatır Məmmədin yerinə olsaydım, Gülünün yerinə də görünməz. Bütün gəncə onu tanıyır. Gəncədə dünyaya göz açsa da, aktyorluq təhsili, yaradıcılığı, demək olar ki, həyatı Bakı ilə bağlıdır. Rıza Təhmasib, Adil İskəndarov kimi sənətkarlardan dərs alıb, öyrəndiklərini də təkmilləşdirərək ekranda canlandırıb. Teatr səhnəsindən sonra ilk çəkildiyi Dağlarda Döyüş filmi olur. Gənc aktyorun uğurlu ifası onun sənət yoluna işıq salır. Mən isə sənin kimlərini çox görmüşəm. Yeri! Bundan sonra ardıcıl bir neçə filmdə bənzərsiz ifası onu tamaşaçıya daha da sevdirir. Şahmar Ələkbərovun bəzən çox zəhmli siması obrazın xarakterini incə detallarla çatdırır. Bəzən isə mülayim gülüşü ilə bir başqa cür xatirələrə həkk olunur. Şahmar Ələkbərov qısa ömründə 7 oğul istərəm, axırıncı aşırım, arxadan vurulan zərbə, dağlarda döyüş, Babək, Qatır Məmmək kimi filmlərdə müxtəlif xarakterli obrazları canlandırıb. Ağız boşluğunda yaranan xəstəlik səbəbindən filmlərə çəkilə bilməyən aktyor özünü rejissor kimi Qəzəlxan filmində sınayır. Sənətkarın sonuncu yük filmi ölümündən sonra nümayiş olunur. Canlı trio ləqəbini dostları dublyaj fəaliyyətindəki müstəsna istedadına görə vermişdilər. Tamamilə müxtəlif bir neçə obrazı məharətlə səsləndirə bilirdi. Təəssüf ki, Azərbaycan tamaşaçısı onun səsini və özünü ekranda çox az görə bildi. Özü gün görməsə də ruhu şad olsun. Elgiz Nəbili, İTV Xəbər. Bizdə mərd adamın adı mərd qalır, namərdin qəbrində daş qalır.